Salam əziz izləyicilər, hər birinizi yenidən salamlayıram. Növbəti mətnlə qarşınızdayıq. 5-ci sinif kitabının 1-ci hissəsinin 4-cü fəslin mətnindəyik. Deməli, ad günü hədiyyəsi mətnidir. Mən bunu oxumuşam, siz də oxuyursunuz. Mənlə paralel işləyəcəyik. Deməli, bəs burada birinci çalışmamız var bizim. Birinci çalışmamızda deyir ki, dostunuzun ad günü üçün hədiyyə seçəndə nəyə diqqət yetirirsiniz? Sizcə ad günü hədiyyəsi necə olmalıdır? Bəli, birinci dostumuzun istəklərini, bəyəndiklərini nədirsə onu nəzərə almalıyam. Həm də mənim xoşuma gəlməlidir, həm onun xoşuna gəlməlidir. Əgər dostumdursa bizim mütləq şəkildə ortaq bəyəndiyimiz şeylər var. Düşünürəm ki, ona uyğun bir hədiyyə seçim. Bu mənim fikrimdir. Siz də öz fikrinizi müəlliməyə cavabında bildirərsiniz. Mətni oxumuşam, paralel şəkildə siz də oxuyun və keçək çalışmaları işləməyə. Söz ehtiyatı. Verilmiş sözün izahını oxuyun. Bu xüsusiyyətə hansı obraza aid etmək olar? Xarizma, nitqi və hərəkətləri ilə ətrafdaşları özünə cəlb etmək, ardınca aparmağı bacarmaq və yaxud ardınca aparmaq bacarığı. Baxın, burada belə bir şey var idi. Burada bizə deyirdi ki, kimdir o qızın adı? Aytən idi deyəsən. Aytən çox səmimi qız idi və hər kəsin, baxın burada var idi. Əgər Aytən kimisə xoş münasibət bəsləyirsə, bunu elə edirdi ki, hamı həmin adamı sevməyə başlayırdı. Deməli, Aytən xarizmatik insandır. Aytən, belə deyək də, Aytənə aid edə bilərik. Aytən. Nə anladın? Düzgün, yoxsa yanlış? Fikrinizə əsaslanır. Cümə axşamı Səmra, deməli, Aytən zəngin ailədən idi. Səmra Aytənə paxıllıq edirdi. Xeyr, bu yanlış idi. Aytən zəngin ailədən idi. Cümə axşamı Səmra Aytənin ad günü üçün şəkil çəkdi. Gəlin bunu birlikdə baxaq. Mən bunu o qədər diqqətli oxumadım ki, buradan sual gələ bilər. Baxaq. 2 gündən sonra Aytənin ad günüdür, deyir. Bu gün 4-cü gündür. 2 gündən sonra Aytənin ad günüdürsə, bu eləcə 6-cı gün. Şəkli çəkməyə də başladı bu 5-ci gün deyəsən. 5-ci gün. 5-ci gündə cümə axşamı. 5-ci gün cümə günü idi. Cümə axşamı deyildi. 4-cü gün ad günü üçün eləcədir. Bu yanlışdır. Aytən zəngin ailədən idi. Bu haqqda məlumat yoxdur məncə. Bu haqqda məlumat yoxdur. Gizli rəqabət fəaliyyəti. Sonra gizli rəqabət ola bilməz bunların arasında olsun. Yəni, paxıllıq olsun. Bahala hədiyyəni bəlkə Səmra elə etmirdi. Cümə axşamı Səmra Aytənin ad günü üçün şəkil çəkdi. Cümə axşamı deyildi. Cümə günü, 5-ci gün çəkdi. Cümə axşamı 4-cü gündür. Zənginə. Bir dənə bu bahala hədiyyə sözünə görə qalmaq olar, amma hamısı məncə yanlışdır. Oxuduğumuz mətndə giriş hissə əvvəldə verilməyib. Həmin hissəni müəyyən edin. Bəli. Sizə görə bu giriş hissə hansı ola bilər? Baxaq görə giriş hissə hansı ola bilər? Deməli, burada giriş hissəni bunu götürsün ki, biz burada Aytən və Səmra haqqında kiçik bir məlumat alırıq. Ona görə giriş hissə bu olmalıdır. Bu, ana ilə qızın söhbətinə aiddir. Cümə axşamıdır. 2 gün sonra Aytənin ad günüdür. Cümə axşamıdır. O bir gün sonra başladığına görə ona görə cümə günü olmalıdır. Onu çıxırıq 100%. Növbəti giriş hissəsini də işarələdik. Orada sual gördüm, fikrim oraya getdi. Mətnin hansı hissəsi hadisələrin zaman ardıcıllığına uyğun deyil? Mətnin giriş hissəsinə zaman ardıcıllığına uyğun nəql edin. Baxın, zaman ardıcılığı olaraq baxın, birinci bu başlamalıdır, sonra bu olmalıdır. Bir gəlməlidir. Sonra bu getməlidir bura. Bəyəndirmək və burada baxın, burada bu hissə ki var. Ana, bu gün 4-cü gündür. O fikir bura gəlməlidir. Burada olmalı, səhv etmirəmsə, burada olmalıdır. Aha, indi sualımız nədir bizim? Sualımıza baxaq. Mətnin ardıcılığı zaman ardıcılığına uyğun deyil. Mətnin hansı hissələrin zaman ardıcılığına uyğun? Birinci hissə çox əvvəldə verilib, o əvvəldə olmalı deyil. Baxın, bu diyaloq hissəsi əvvəldə olmalı deyil. Yəni, giriş hissədə olmalı deyil.
Bu hissə, konkret şəkildə bu hissə. Bu əsas hissədə olmalıdır. Əsas giriş. Ona görə ardıcıllıq uyğun deyil. Ardıcıllıq uyğun deyil. Baxırıq, mətnin giriş hissədən başlayaraq zaman ardıcıllığına uyğun nəql edir. Zaman, bunu artıq siz danışmalısınız. Necə oldu? Birinci hansı hadisə baş verdi? Birinci biz Səmra ilə Aytən haqqında məlumat aldıq. Ondan sonra anası ilə Aytənin söhbətini eşitdik və ondan sonra biz hadisələr başqa cür cərəyan elədi. Aytən şəkil çəkməyə başladı. Sonra fikir verdi və bu halda davam elədi. Bədii mətnin giriş hissəsinə əsas obrazlar haqqında ümumi məlumat verilir. Bəzən mətnlərə giriş hissə əvvəldə verilməyə bilər. Görürsünüz, yuxarıda giriş hissəni bizdə yerin dəyişmişdi, əvvəldə olmalı idi. Əsərin əsas hissəsi qəhrəmanın qarşılaşdığı problemlə başlayır. Bu məqamda oxucuda maraq oyanır. Orada dialoqa başlayır. Niyə fikirləşirsən? O niyə fikirləşindən sonra artıq əsas hissəyə başlayır. Mətnin hansı hissə sizdə hadisənin davamına maraq oyatdı? Mənə görə davamına maraq oyadan hissə, baxın, orada deyir ki, nə fikirləşirsən? O hədiyyə hissəsidir. Orada deyir 4-cü gündür. O 4-cü gün hissəsi artıq məndə xüsusi bir maraq oyatdı ki, nəyə görə soruşdu. Mətndə baş qəhrəman hansı problemlə qarşılaşır? Baş qəhrəman hədiyyə problemlə qarşılaşır. Bəli, bu problem aradan qalxır, çünki artıq hədiyyə nə edəcək onu bilirdi. Başlayır şəkil çəkməyə, şəkil verəcəkdi ona. 37-ci səhifədə Səmranın çəkdiyi şəklə baxın. Sizcə niyə məhz belə şəkil çəkdi? Aytən bu hədiyyəni bəyəcəkmi? Mən bayaqdan Səmra ilə Aytən yerini dəyişirdim. Yəni, orada Səmranın çəkdiyi şəklə baxın. Səmra, bəli, uşaqlar bəyənəcək. Çünki Səmra Aytənin ən xoş gününü çəkmişdi. O ilk dəfə böyük səhnəyə çıxmışdı və bütün dostları buna sevinmişdi. O ən xoş günü çəkilmişdi və öz ən xoş gününü gördükcə sevinəcəkdi. Hadisələrin davamı ilə bağlı mətn qurun və nəql edin. Baxın, bu hissəni artıq sizin özünüzə buraxıram. Çünki siz qurmalısınız. Mən quran hazır şey sizə verə bilmərəm. Bunun ardından gəlin birlikdə mətnimiz var, dinləmə mətni, onu sizlə dinləyək. Ad günü hədiyyəsi. İkinci hissə. Ad günü restoranda keçirilirdi. Zalda yalnız uşaqlardı. Küncdəki masanın üstü əlvan hədiyyə qutuları ilə doluydu. Aytən çox xoşbəxt görünürdü. Deyib gülür, hamıya diqqət göstərirdi. Şam yeməyindən sonra əyləncələr başladı. Uşaqlar arasında oyunlar keçirildi. Kimi oxumaq. Baxın, sizin burada qurduğunuz mətnin əlavə bu mətnin davamı var. Siz qurandan sonra bu mətnin davamını eşidəcəksiniz. Yəni müəllimə sizə dinləyəcək. Mən burada dinlədirəm. Orada baxın ki, nələrə necə diqqət yetirilib. Əyləncələr başladı. Uşaqlar arasında oyunlar keçirildi. Kimi oxumaqda, kimi şeir deməkdə, kimi də rəqsdə öz məharətini göstərdi. Səmra əvvəlcə sıxılırdı. Amma sonra o da uşaqlara qoşulub oxumağa, rəqs etməyə başladı. Masanın üstünə iri bir tort qoyuldu. Üstündəki 10 dənə şamı yandırdılar. Aytən ad günü mübarək mahnısının sədaları altında şamları üfürüb söndürdü. Nazlı qəmzəli əda ilə dedi: "Hə, gəlin, indi sizin hədiyyələrə baxaq. Görün kim məni daha çox istəyir." Bu anda Səmranın ürəyi sıxıldı. İstəyirdi qışqırsın. "Yox, lazım deyil, evdə baxarsan." Aytən səbirsiz hərəkətlərlə bağlamaları bir-bir açıb, bahalı hədiyyələri hamıya göstərirdi. "Oho, nə gözəl dondu." Bahalı dediyinə görə, baxın, uşaqlar, yenə dedim. Orada bahalı sözü var idi. Bayaqlar mən etdim. Baxın, burada işarə qoymuşdum. Aytənin zəngin ailədən olması müəyyən qədər vurğulanıb bahalı hədiyyəyə görə. Bu mətnin davamında da artıq onu hiss eləyirik. "Sağ ol, Nigar. Rüstəm, bu nədir? Boyunbağı? Bunu yəqin Səlmi xala seçib. İnanmıram ki, sənin belə şeylərdən başın çıxar." "Ayda, uşaqlar bir baxın, mənim indi 2 telefonum var. Günaya təşəkkürlər."
Nəhayət, növbə Səmranın hədiyyəsinə çatdı. Aytən bağlamanın üstündəki açıqçaya baxdı. Hə, görək əziz dostum Səmra nə alıb? Səmra yerindəcə büzüşdü. Az qala yalvaracaqdı. Nə olar, açma da. İmkanı olsaydı bu yerdən qaçıb uzaqlaşardı. Aytən qutunu açıb rəsmə baxdı. Sonra gözlərini qaldırıb uşaqların arasında Səmranı axtardı. Səmra, deyə pıçıltı ilə səsləndi. Aytənin sifəti dəyişmişdi. Sanki bayaqdan uşaqlarla zarafat edən şıltaq qız o deyildi. Yenidən rəsmə baxdı. Səmraya yaxınlaşdı. Rəfiqəsini qucaqladı. Onun gözləri dolmuşdu. Yalnız Səmranın eşidə biləcəyi səslə pıçıldadı. Səmra, sən mənim ən sevimli rəfiqəmsən. Uşaqlar qışqırışdılar. Ver biz də baxaq, ver baxaq, o nədir ki? Rəsm əldən ələ keçdi. Orada piano çalan qız təsvir olunmuşdu. Ətrafı gül çiçəklə doluydu. Arxa planda tamaşaçıların heyran baxışlı üzlər görünürdü. Onların üstündə buludlarda yazılmışdı. Bravo Aytən, bravissimo. Hamı qibtəylə Səmraya baxırdı. Bununla da çox maraqlı mətn idi bu. Baxın, davamı çox yaxşı idi bunun. Bunu heç bəyənirik. Müəllif versiyasında ən çox xoşunuza gələn məqam nə oldu? Aytənin Səmranın hədiyyəsinə verdiyi necə deyirlər? Təəccüb hissi çox maraqlı idi mənə görə. Ən təsirli məqam bu, hər birinizə görə dəyişə bilər. Onun Səmranın qucaqlaması ola bilər. Xoşbəxt sonla bitirdi, çünki dostluq qalib gəldi və dostluğun ənəməni çox qəşəngə qiymətləndirdi. Müəllifin oxucuya çatdırmaq istədiyi əsas fikir nədən ibarətdir? Mətndə bu fikir olan 3 əsas epizod. 3 əsas epizod o idi ki, müəllif vurğulamaq istəyirdi ki, məsələ hədiyyənin bahalığı deyil. Sən sevərək içindən dostluğun fikirlərini, ən xoş günlərini yadına salıb ona verdiyin hədiyyə ən çox dəyərli hədiyyədir. Yəni hədiyyələr pulla ölçülmür. Dostluq pulla ölçülmür. Bu kimi epizodlara diqqət etmək olar. Sonra anasının bunu vurğulamasına diqqət etmək olar. Və yaxud Aytənin Səmraya olan davranışından diqqət etmək olar. Ən yadda qalan ad günüm mövzusunda esse yazın. Bu öz esse işinizdir və bu sizə aiddir. Bunu mən izah etməyəcəm. Bu yazı sizə aiddir. Müəlliminizlə həll edərsiniz. Cümlə sonunda durğu işarələri. Ad günü hədiyyəsi mətnin birinci cümləsini oxuyun. Sonra isə aşağıdakı cümləni oxuyun. Ana, bugün 4-cü gündür. Bu konkret nəqli cümlədir. Məlumat verir. Amma mətnin birinci cümləsində səhv etmədən sual verir. Ana, bugün 4-cü gündür. Sual intonasiyasından deyilən cümlələrə sual cümləsi deyilir. Yəni fərqində gördünüz. Məsələn, ana, bugün 4-cü gündür. Bu nəqli cümlədir, məlumat verir. Ana, bugün 4-cü gündür. Bu isə sual cümləsidir. Deməli, cümlələr arasında hansı fərqdir? Bunu hiss elədik, gəlin bunu qayda üzərindən baxaq. Cümlələr demək olar ki, məqsəd və intonasiyaya görə cümlənin 4 növü var. Birincisi nəqli cümlə. Sonda nöqtə qoyulur və müəyyən bir məlumat almaq və ya məlumat vermək məqsədi daşıyır. Daha doğrusu məlumat vermək məqsədi daşıyır. Sual cümləsi məlumat almaq məqsədi daşıyır və sonunda sual qoyulur. Əmr cümləsi isə məsləhət, xahiş və əmr bildirir və sonunda həmişə nöqtə qoyulur. Nida cümləsi sonunda nida işarəsi qoyulur və yüksək hiss və həyəcanla deyilir. Gəlin burada görək bizə hansı çalışma verir. Durğu işarələrini nəzərə almaqla dinləmə mətnindən seçilmiş aşağıdakı parçanı oxuyun. Bu işarələrin işlənmə səbəbini izah edin. Oho, nə gözəl dondur. Baxın, təəccüb bildirir. Təəccüb bildirildiğinə görə nida qoyulub. Sağ ol, Nicar. Bu da artıq hiss, həyəcan bildirir, təəccüb bildirir, nida. Rüstəm, bu nədir? Boyunbağı. Bunu yəqin Səlma xalacaq. Bu Rüstəmdən soruşur sual cümləsi. Boyunbağı olduğunu soruşur sual cümləsi. Bunu yəqin Səlma xala, baxın, xəbər, məlumat verdi. Yazıda 3 nöqtə fikrin bitmədiyini və ya nöqtə pauzanı göstərir, müqayisə edin. Ana, bəs hədiyyə? Bir şey fikirləşərik. Ana, bəs hədiyyə məsələsini necə həll edək? Narahat olma qızım, bir şey fikirlə. Baxın, bu 3 nöqtə gördüyünüz kimi, yəni biz onun yerinə əlavə bir cümlə əlavə edə bilərik, o deməkdir.
Durğun şairin nəzərə alma dialoqunu oxuyun. Səmra, qızım, nə fikirləşirsən? Heç. Burada deyə bilirəm ki, bilmirəm nə edəcəm. Yaza bilərəm məsələn bura. Bilirəm. Nə edəcəm. Edəcəyəm. Qısa yazdım. Hədiyyə barədə düşünürsən? Bəli, ana. Qızım, vacib deyil ki, bahalı hədiyyə olsun. Demirəm ki, çox bahalı olsun. Sadəcə onun xoşuna gəlsin. Bunu davam edə bilərik. Çünki 3 nöqtə var. Bununla da ikinci bölmənin 4-cü fəsli bitdi. Növbəti bu bölmənin son ümumiləşdirici tapşırıqlarında görüşərik.